Hazırda ölkədə fəaliyyət göstərən 46 dövlət uşaq müəssisəsində 9874 nəfər uşaq təhsil alır. Lənkəran şəhər Osman Mirzəyev adına qarşılıq tipli uşaq evində isə hazırda müəssisədə 50 uşaq var. Müəssisənin direktoru Ofeliya Qəmbərova deyir ki, bioloji ailələrin və yaxın qohumlarının himayəsinə son 3 ildə 22 uşaq qaytarılıb. 18 yaşı tamam olan uşaqların sonrakı taleyinə gəlincə o bildirir ki, uşaqların ailələrə verilməsi və alternativ qayğıya dair dövlət proqramında 18 yaşını bitirmiş uşaqların təminatı da göstərilib. Hər bir uşağa sevgi dolu bir ev lazımdır və hər bir uşağın ailəyə ehtiyacı vardır. Bioloji valideyn mütəmadi olaraq öz uşağına gəlib dəyirsə, onunla təməsdədirsə, belə valideynlər uşağın yaşı tamam olandan sonra, təhsilini qutarandan sonra, bitdikdən sonra bu uşaqlar bioloji valideynlərinə verilir və biz bunu dəstəkləyirik. Tədqiqatlar göstərir ki, uşaq problemləri çox şaxəlidir. Bununla bağlı müəyyən işlər görülsə də, bu yetərli olmur. Bu uşaqlarla və valideynlər arasında mütəmadi görüşlər aparılır və biz çalışırıq ki, uşaqlarımız burada yaşayandan sonra öz bioloji ailələrini qaydarkən cəmiyyətə yaradı bir insan olsunlar. Bu sahədəki çatışmazlıqları Ombudsman Elmira Süleymanova da gizlətmir və hesab edir ki, yetkinlik yaşına çatmayanlarla iş üzrə komissiyaların strukturu dəyişməlidir. Uşaqlarla işləyəcək sosial işçilərin, psixoloqların çatışmadığını deyən Ombudsmanın fikrincə, bu sahədə yeni kadrların hazırlanmasına ehtiyac var. Xatırladaq ki, Milli Məclisdə müzakirə olunan qanun layihələrindən biri də dövlət sosial sifarişi haqqında qanun layihəsidir. Sosial siyasət komitəsinin sədri Hadır Rəcəbli hesab edir ki, qanunun qəbulu ölkədə istər problemli ailələr, istərsə də uşaq evlərində böyüyən uşaqların sosial baxımdan reabilitasiyasında yardımcı olmaqla bərabər ailə və uşaq arasındakı yarana biləcək problemlərin həllində də vasitəçi olacaq. Gülbən Hüseynli, Şahin İlhamoğlu, Xəbər Xətti.